Baş nazirin müavinin qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov Mingəçevirdə keçiriləcək avərçəkmə yarışları iştirakçısı olan idmançılar və komandaların nümayəndələri üçün bu şəhərcikdə aparılan tikinti işlərinin gedişi ilə bağlı real vəziyyəti öyrənmək məqsədi ilə yanvarın 6-sında Mingəçevirdə məcburi köçkünlər üçün salınan yeni məhəllədə olub. Azərtac xəbər verir ki, müvafiq dövlət qurumlarının və tikinti şirkətlərinin nümayəndələrinin eləcə də Mingəçevir şəhər icra hakimiyyətinin şəhər elektrik enerjisi, təbii qaz, içməli su, istilik sistemi, telekommunikasiya sahələri üzrə idarələrinin rəhbərlərinin eləcə də Bakı 2015 ilk Avropa oyunları əməliyyat komitəsinin atletlər kəndinin və idman xidməti şöbəsinin müdiri Donna Taylorin, Kanoe atletlər kəndinin əməliyyat üzrə meneceri İsmail Zalovun iştirakı ilə əraziyə birgə baxış keçirən Əli Həsənov yeni şəhərcikdə tikinti işlərinin hazırki vəziyyəti, indiyədə görülən işlər, nəzərdə tutulan tədbirlərlə maraqlanıb. İnşaatçılara işlərin yüksək səviyyədə və vaxtında yerinə yetirilməsi üçün konkret tapşırıqlar verib. Layihəyə uyğun olaraq ərazidə 11 ədəd 9 mərtəbəli 594 mənzilli binalar tikilib. Binalarda 36 ədəd 1 otaqlı, 288 ədəd 2 otaqlı, 234 ədəd 3 otaqlı, 36 ədəd isə 4 otaqlı mənzillər var. Ərazidə bundan əlavə 480 şagird yerliyi məktəb binası, 140 yerli uşaq bağçası, tibb məntəqəsi, ATS binası və klub icma mərkəzi üçün binalar tikilib. Baş nazirin müavini Əli Həsənov bildirib ki, bu ilin yayında Bakı 2015 ilk Avropa oyunlarının avarçəkmə yarışları Mingəçevirdə keçiriləcək. Həmin yarışların iştirakçısı olan idmançılar və komandaların nümayəndələri bu yeni salınan şəhərcikdə yerləşdiriləcək. Sevinç İskəndərova, Şahnəzər Bəşirov, Ümmət Məmmədov, Azərtac, Mingəçevir.